1992 yılın avqust ayında biz 710 sayılı tabur Pircahan kəndində islahat olunmuşdu. Onda briqadadan, 701 sayılı briqadadan əmr gəldi ki, bəs 710 sayılı tabur Ağdərəyə getməlidir. Düzdür, 710 sayılı taburun Ağdərəyə yönləndirilməsini o dövrdə stimullaşdıran bir çox səbəblər vardı. Bayaq da vurguladığım kimi 710 sayılı tabur Laçın ərazisində erməni birləşmələrinə qarşı sarsıcı zərbə indirmişdi. Məhz bunu nəzərdən qaçırmayan ermənilər digər istiqamətdən Azərbaycan hərbi birləşmələrinə sarsıcı zərbə indirmək və diqqəti yayındırmaq istəyirdi. O cümlədən həmən dövrdə artıq Ağdaban faciəsi törədilmişdi. Ermənilər tərəfindən Ağdaban faciəsi törədildi. Eyni zamanda Ağdərə istiqamətində Laçın erməni hərbi birləşmələrinin terror qruplaşmasının hücumları kəskin şəkil almışdı. Və beləcə bizə əmr verildi ki, siz bu istiqamətdə getməlisiniz. Onda 710 sayı taburun uşaqları, indi mən o əmrlə bağlı, verilən əmrlə bağlı öz xatirələrimizi bölüşməzdən öncə bizim o zaman komandir 1-ci 710 sayı taburun 1-ci bölümünün komandir müavini olmuş Cabbar Aliyev qardaşımız da buradadır. Cabbar Aliyev qardaşımız yaxşılar ki, o döyüşün hazırlanması, ümumi onun xırdalıqları, detalları ilə bağlı Cabbar qardaşımız ətraflı məlumat verər. Sonra döyüşçü qardaşlarımız öz xatirələri, həmən günün xatirələri, Qızılqaya istiqamətində keçirilən əməliyyatın xatirələri bizlə bölüşər. 1992 yıl avqust ayının 20'si gecə saat 1'də bizim 710 komandiri Əhmədov Süleyman və 2-ci bölüğün komandiri Quliyev Vaqif gəlib ştabda durdular və bildirdilər ki, rotanı qaldır. Rota, 1-ci rota gedir Ağdərə rayonundan. Və biz orada rotanı qaldırdıq və biz gəldik Ağdərə rayonuna. Biz səhər ayın 21'i çatdıq Ağdərə rayonuna və orada artıq birinci maşından biz bir qədər gec gəlmişdik. Yəni orada silah var da, silahları mən təhvil verib gələnə qədər biraz mən gecikmişdim. Birinci maşın tez gəlmişdi və həmin maşını göndərmişlər. Orada gələn deməli birinci, ikinci tağımdan göndərmişlər kəşfiyyata. Və biz gəldik, ora çatdıq və bildirdilər ki, həmin o Artur Qamer adlanan kənd Qızılqaya kəndi və Qızılqaya kəndinə siz onları kəndi götürməlisiniz. Və orada bizdən bir neçə gün əvvəl getmiş, deməli 3-cü rotaya oradaydı. Burak Nəsirovun komandiri oldu 3-cü rota. Və bir də başqa orada vardı 714 idi, bir də Kəlbəcər batalyonundan vardı uşaqlar. Və orada bizə bildirdilər ki, deməli bizim rotanın mövqeyi oldu ki, orada kəndin başının üstündən orada til gedirdi. O tilin rotanın sol cinahı həmin tilin başında olacaq. Mənim sistemi bu 21-dən əvvəl bəzi məlumatlarda bulunan ki, 2 dəfə hücum oldu. Kəndi götürülə bildi. Ondan əvvəl o hücumadan mənim məlumatım yoxdur. Çünki biz gecənin biz gəldik, ora çatdıq. Ora çatan kimi də ki, bizə bildirdilər ki, kəndə hücum olmalıdır bir rota. Təxminən gün saat arası 2-3 olardı belə ora kəndə hücum olmalı. Və bizim orada böyle biz ora deməli kəndə hücum oldu. Yəni ancaq bu hücum çox yaxşı hazırlanmamışdı. Ona görə də bu hücum çox belə səmərəsiz alındı. Və bu döyüşdə bizim bölükdən orada Quliyev Xasar şəhid oldu. Sonra Aslanov Nəsimi şəhid oldu həmin döyüşdə. Və bir neçə nəfər də orada yaralandı. Məsələn, Mustafayev Elşən, Aliyev Məhərrəm, Novruzov Rəmzi, Niftaliyev Ağasəv. Bunlar orada həmin döyüşdə yaralandılar. Və burada biz geri qayıdıb orada kəndin arxasında olan təpədə biz orada mövqe tutduq. Mövqe tutduq və kəndi mühasirədə saxlamaq üçün kəndə əlavə qüvvələr gəlməsin və imkan olduqca mühasirə halqasını getsə daraltmaq ki, kənd təslim olsun. Sonra o kəndə deməli gətirdilər Yevlax batalyonu, 123 nömrəli batalyon gəldi.
Onlar da aynı tarih yadında değil. Bu eyni anda hemen gün 21 tarixində təşkil 718 başladı. Yok, 710'dan başka orada vardı. Yok, başka qüvvələr de vardı. Orada hem döyüş iştirak eden qüvvələr vardı. Yani, ve orada 123 nömrəli batalyon geldi. Orada kendi kəndə yenə artıq eynilə həmin qaydada hücum elədi. Ancaq o yenə də alınmadı. Kəndi götürmək yeni mümkün olmadı. Və ondan sonra deməli, yeni plan hazırlandı. Və həmin planda ancaq o iştirak elədi həmin 123 nömrəli hərbi hissə. Və bizim birinci bölüyə tapşırıq oldu ki, biz arxadan Vəng tərəfdən gələn yolu bağlamaq ki, ermənilərə kömək gəlməsin arxadan. Çünki orada onların deməli, əsas qüvvələri arxa tərəfdən kəndə girdilər. Həm Qızılqaya kəndinə arxa istiqamətdə girdilər və arxadan da gələn yolu biz kəsmişdik ki, onlara ermənilərə əlavə güc gəlməsin. Və həmin döyüş həmin gün uğurlu alındı və kənd götürüldü. Demək olar ki, azdır ki, o ikili sayı yadında deyil. 28 olmuşdu. Ayın 28'i oldu. Və bu kənd götürüldü və ondan sonra biz yenə də orada həmin bölgədə qaldıq. Deməli, ayın bir neçə gün qaldıqda həmin bölgədə qaldıq ki, bizə icazə vermədilər çıxmağa və bildirlər ki, o yol bağlı olmalıdır. 1992 ilin avqust ayında biz Laçın rayon Pircahan kəndində döyüş mövqeyində, yəni müdafiə mövqeyində olduğumuz zaman bizim tabor komandirimiz Süleyman Əhmədov bizi ayın 18'ində, avqust ayının 18'ində cərgiyə düzüb briqada komandirinin əmrini bizə elan etdi ki, 3-cü bölük Ağdərəyə döyüş tapşırığı yerinə yetirmək üçün Ağdərəyə yola düşməlidir. Biz hazırlaşıb yığışdıq və ayın 18'i Laçından, Pircahan kəndindən Ağdərəyə yola düşdük. Axşam Ağdərəyə, Qozlu körpüyə gəlib çatdıq. Gecəni orada qaldıq. Səhər Qozlu kəndinə yola düşdük. Qalxdıq Qozlu kəndinə. Orada komandirin göstərişi ilə, əmri ilə mövqeylərimizi müəyyən elədik. Müşahidələrimizi apardıq və postlarımızı qurduq. 2 gün orada ayın 21'nə qədər orada biz döyüş mövqeyində müşahidə məntəqələrindən ermənilərin hərəkətlərinə deməli müşahidələrimizi apardıq və onların yerləşdiyi mövqeyləri müəyyən elədik. 21'i bizə yenidən bizim taborun birinci bölüyü Ağdərəyə gətirildi. Yəni onlar da Ağdərəyə gəldilər bizim yanımıza, bizim mövqeylərə və bizlə bərabər o mövqeylərdə, postlarda öz yerlərini tutdular. 1-2 saat, 3 saatdan sonra artıq komandir batalyonun, tabor komandiri Süleyman Əhmədovun əmri ilə Artunaqamer kəndinə, yəni Qızılqaya kəndinə hücuma keçmək əmri aldıq və kəndə doğru hücuma getdik. Kəndə yaxınlaşanda sef şəklində artıq mövqeylərimizi tutmuşduq, hücum mövqeylərimizi və texnikalarımız da var idi. Kəndə yenə bizim tankımızı ermənilər, qabaqdakı tankı deməli minya düşdü, qurduqları minya düşdü. Arkadakını da vurdular. Onların bizim deməli verilən məlumata görə güya onların heç bir tankı yoxdur, bir dənə tankları var və o da heç atmır. Amma onlar tərəfdən bizə 2 tank ateş açırdı. Əvvəldə deməli gedən tank minya düşdü, arkadakını da vurdular. Həmin tankla vurdular. Ermənilər tərəfdən atılan tank ateşi ilə o şilkamızı arada qaldı və ateş getdikcə güclənirdi. Artıq bizim texnikanı vurmuşdular deyə ermənilərin piyada qoşunları da bizi ateşə tutmağa başladılar. Çox yaxın bir mövqeylərdən bizi ateşə tuturdular. Biz də artıq yəni açıqda idik. Çünki biz səngərdə deyildik, hücumda idik. Onlar isə dərin səngərlərdə idi. Biz onları görmürdük. Heç bir tərəfdən onları görə bilmirdik. Həmin onların o atdıqları
güllələrdən yayınmaq üçün belə deyək, biz artıq meşənin içində yerə sərilirdik ki, onların bizə güllələri dəyməsin, atdıqları güllələr dəyməsin. Bu dəfə bizim tanklar, texnikalar vurulandan sonra tabor komandirimizin əmri ilə biz münasib mövqeyə çəkilmək üçün, yəni geriyə münasib mövqeyə çəkilmək üçün biraz bizi bir 100 metr zad belə geriyə çəkdi. Biz geriyə çəkilən vaxtı mənim yanımda Kəlbəcərdən olan Telman ağır yaralandı, qılçasından ağır yaralandı. Və biz yaralımızı çıxartmaq üçün və tanklarda o texnikaların içərisində olan yaralıları, o ekipajı çıxartmaq üçün biz ermənilərə qarşı şiddətli atışmalar apardıq ki, biz texnikanın içində olan ekipajı və yanımızda olan yaralıları çıxardıq və ona da nail olduq. Avqust ayının 19'u idi. Bizə əmr gəldi ki, daha doğrusu əmr nə vaxt gəlmişdi, orasını tam dəqiqliyinə deyə bilmirəm, ancaq ayın 19'u komandir batalyonumuz Süleyman Əhmədov tərəfindən əmr verildi. Eləcə də komandir rotamız bizə əmr verdi ki, maşınlara yığılın, Ağdərə istiqamətində gedən döyüşlərə erməni hücumlarının qarşısını almalıyıq, eləcə də onları torpaqlarımızdan çıxartmalıyıq, azad eləməliyik. Biz də 3-cü rota olaraq maşınlara yığıldıq, gəldik Qozlu kəndinə. Sözün əsl mənasında mən o vaxta qədər heç o ərazidə olmamışam. Olduqca gözəl bir məkan, gözəl bir yerdir. Hər tərəf ağaçdır filan. O Qozlu körpüsü deyilən yerdə də, orada da o vaxt ki, əvvəlki döyüşlərdə indi ermənilər uçurdu, partlatmışdı. Bilmirəm, bizim Azərbaycanlılar erməni işğalının qarşısını almaq üçün partlatmışdılar, bilmirəm. Körpünü partlatmışdılar. Bu atma körpü deyirlər, Rusların düzəltdiyi körpüdən. O körpüdən qoymuşdular. O maşından oradan keçdik biz. Deməli, axşam idi. Biz qalxdıq, Qozlu kəndini keçdik, çayı atladıq o isə. Qozlu kəndindən yuxarıda, Qozlu körpüsündən yuxarıda orada kənd vardı. O kənddə haradasa bir səhər günü, deməli ayın 20'si günü bir saat yarımlıq döyüşümüz oldu, atışmamız oldu. Orada qalan ermənilərdən, dinc əhalidən də var idi, yəni az miqdarda, amma əksəriyyəti qalan saqqallı ermənilərdir. Mülki formada da silahlı ermənilər vardı. Bizim bir saat yarımlıq atışmamız oldu. Ölən öldü, o qalanları isə Vəng istiqamətinə. O vaxt Vəngin hansı istiqamətə yerləşdiyi də sözümüzü bilmiyorum. Sonradan o döyüş əsnasında bildim ki, Vəng hansı istiqamətdədir. 20'si orada qaldıq. Ayın 21'i biz Qaçaqoz, səhv eləmirəmsə adlanırdı kəndin adı. Qaçaqoz istiqamətində hərəkət elədik. Orada da axşam yenə nabələdik, birinci səfərdir gedirik ora. Biz deməli axşam məsafəni çox getmişik. Demək olar ki, erməni olan kəndin demək olar ki, paşt içinə girilmişik. Çatmaq üzrəymişik. Bizə dedilər ki, yox, çox getmişsiniz, geri qayıtmaq lazımdır. O ərəfədə çox güman ki, komandir rotamıza da yuxarıdan əmr gəlmişdi. Biz geri qaydası olduq. Maşınımızın işığı yanırdı deyə, maşınımızı başladılar vurmağa. Biz maşının işığını söndürdük. Biz bir balaca arxaya, təpənin arxasına qayıtmaq istədik. Gecəki özümüz yəni dincəlmək lazım ki, səhər bilirik ki, 100% döyüşümüz, ağır döyüşlərimiz gedirdi. Biz deməli, komandir rota idi biri səhv eləmirəmsə Rafiqi idi bizim 3-cü rotanın uşaqlarından. Bir də elə komandir rotanın özü idi. Maşının işığını sürdülər, ağ plastinanı, qabaqda tutdular 2 nəfər plastinanın işığına da, ağına da maşınla getdik. Həmən ərəfədə maşının patroşkasında kim idi oturan bilmirəm. Sigaret yanırdı. Sigaret çəkəndə sniper onun sigaretin işığını atmışdı, ayağından dəymişdi. Səhəri günü də orada kətlərin adı yadından çıxıb, deməli sağ tərəf idi. Kətdən orada Kəlbəcər batalyonundan da vardı. Səhv eləmirəmsə batalyon komandirinin adı Mehman idi. Artilleriya komandiri idi, səhv eləmirəmsə. Onlar da sağ tərəfdə erməniyə atış aparırlar. Amma biz sol cinah tərəfdən o deməli ortada kənd var ki, o kənddən o tərəfə o Drambon istiqamətidir. Kəndin adı yadından çıxıb deyil, mən adlarını deyə bilmirəm. Ayın
biri 20'si axşamı. Səhv eləmirəmsə, hə, 20'si axşamı idi. 20'si axşamı idi. Deməli, Allah rəhmət eləsin, şəhidimiz Mehdi Rüstəmov gəldi, şəxsən mənim özümə tapşırdı. Yaxşı demirəm, bizim atışmamız olmuşdu, yorulduq, yuxusuzduq. Ki, biz burada birinci posta sən durmalısan. Buradan 3 nəfər Azərbaycanlını 3-4 gün bundan qabaq qətilə yetirdilər. Özü vəhşicəsinə qətilə yetirdilər. Posta gəlib girdilər ermənilər. Post deyəndə ki, post deyəndə biraz geniş biraz bilsin. Ancaq bir daşxor yerdir, xırrıq daşlıq yerdir. Qazmaq da belə mümkün deyil. Sən lapatka ilə, sən ştiknojla, nə olsun. Deməli, ancaq yaxşı uzansan, atılan güllə belinə dəyə bilməz. Başını gizləsən, belinə də dəyə bilməz. Amma bir balaca narahat uzansan, çox güman ki, ya belindən, ya çiynindən hardansa güllə dəyməlidir. O da bəyaz bir yerdir. Post məsafələrinin arası da bir-birindən uzaq məsafələrdir. Postların bir-birindən məsafəsi ən azından 25-30 metr. Bəlkə də artıq olar. Bizdən arxada, əlbəttə ki, 3-cü rotanın uşaqlarıdır, amma hansılar hansı postdadır xəbərim yoxdur. Çünki mən ön postdaydım deyin, o birisi uşaqların hansı post olduqlarından xəbərim yox. Komandir mənə dedi ki, əlbəttə ki, 3-cü rotanın rota komandirlə söhbət edir. Dedi ki, özün uşaqlardan seç götür. Mən əvvəldən elə, Allah rəhmət eləsin, şəhidlərimizin hamısına Həsən Quliyev Vüqarı hara geçsəm özündən götürürdüm. Bir nəfər yadındadır ki, Həsən Quliyev Vüqarıdır məndən gedən postda duran. Amma ikincisini dəqiq yadıma sala bilmirəm. Ya Bəhrəm idi, o da rəhmətə gedib, Allah rəhmət eləsin. Ya uşaqlardan hansı isə dəqiq bilmirəm, yəqin uşaqlar özləri danışanda deyərlər kim olduqlarına, əgər sağlıqsa deyirlər. Staşida, posta Staşida mən dedim ki, çünki Mehdi mənə əvvəlcədən vəziyyət haqqında məlumat verib ki, təhlükəli bir zonadır. Həqiqətən də erməni ilə kəndin arası çox az məsafədir, düzdür, hündürdədir, amma sağı da, solu da meşəlikdir, qarşı tərəfdə meşəlikdir. Düzdür, yol gedir, ancaq yol da riski belə düşür deyil. Erməni də 15-20 metrinə çatmayana qədər görə bilməzsən, demboli gecə vaxtı, axşamdır. Mən uşaqlara tapşırdım ki, mən ola bilsin ki, yataram, çox yuxusuzdum, yorumluq oldum. Əlbəttə ki, 3 mağazin sarılmışdım, avtomatda 3 mağazin var idi. Hasan da olsun deyə dəyişməyə mağazin üçün. Əlavə də patronumuz, mağazinimiz yanımızda var. Mən pirdaxranı elə qədər açıq qoydum. Çünki elə bir ki, sanki hiss edirdim ki, erməni gələcək axşam. Yarım saat yatardım, 10 dəqiqə, bəlkə də 5 dəqiqə, bəlkə də 3 saat yatmışam, yalan deyərəm. Yəni, yuxu belə şeydir ki, bilmək olmur. Uşaqlara tapşırmışdım ki, gələn olsa, erməni görsəniz və yaxud Azərbaycanlı görsəniz, məni çağıraraq oyatmayın da, əlinizlə toxunun, mən biləcəm ki, gələn var oyanıb. Çünki səs edib yerimizi, onsuz da erməni yerimizi bilirdi. Amma hər ehtimala qarşı yenə deyirəm, nə qədər yatmışdım bilmirəm, uşaqlardan hansı idisə məni oyatdılar. Elə bir balaca başımı qaldırdım, baxdım ki, 15 metrdən artıq olmazdılar. Bu dərdə yaxın çatıblar, haradasa 18-20-yə qədər, 20-dən yuxarı olmazdı, bəlkə də 15 nəfər ermənidir. Əldə silahlı ermənilərdir. Erməni kəndindən, yəni o tərəfdən, istiqamətdən bizim postumuza tərəf gəlirlər. Çünki əvvəl də bura gəlirlər, dişlərində şirə qalıb, ona görə arxaya gəlirdilər. Amma səs eləmirlər, özləri görünür. Axşamdır, ayın işığıdır, aydın açıq görükür. Mən elə bir oçiretdə bunların nişan almaq söhbəti yoxdur. Elə bir oçiret avtomatik, bunların ortasına attım. Bunlar sağa sola dəydi, dəymədi, onu yalan deyərəm. Bunlar dağılışdılar. Bunlardan bir 20 metr, 30 metr arxadan. Sanki elə bunu gözləyirmişlər. Bu 15 metr məsafədə olan ermənilər ki, aralandılar ki, orta açıldı. Bunlardan bir 20 metr, maksimum 30 metr arxadan transfer güllələr nədir yağırsa, elə bil ki, yanan güllələr, elə bil ki, yağış yağır, o formu. Bu yanan güllələrdə laf təhlükəli olur. Nə mənada təhlükəli olur? Yanmayan gülləni bir dənə dəyəndə bilirsən ki, dəyib. Amma bu yanan güllələrin gəlişi adamı vahimiyə salır. Axşam vaxtıdır. Posta 3 nəfərik. Bu sağa sola atılanlar onlar 15 nəfərdirlər. 20 nəfər olsunlar. Bu birilər də bir 30 metr onlardan atır. Bir 50 metr məsafə. Yəni bu tərəfimiz demək olar ki, ermənidir. Biz də posta 3 nəfərik. Arxa postdakı uşaqlar da güllə atmağa başladılar. Amma bu traserinki səsini ki eşitdilər, traserinki gördülər, yanan güllələrin gəlişini gördülər. Sanki bizim uşaqlarda
Susdular, ateş açan yox. Aradan bir müddət keçəndən sonra sonradan məlum oldu ki, bizim Ağakişiyev Nəsimi oradan qışqırmış ki, uşaqlara tapşırır ki, yaşı az olmağına baxmayaraq orada qışqırır ki, siz də yanan güllələri doldurun patronlara. Yanan güllələrlə uşaqlar əksə, biz demək olar ki, güllə də atmırıq. Çünki əgər güllə tasılsaq bu ermənilər istiqamətində ya gərək yalandan avtomatın lüləsini oradan çıxardıb havaya güllə ataq, ya da bunu görmək üçün başını qaldırmadan başımıza qaldırma mümkün deyil. Demirəm, elə uzanmışıq ki, o böyrümüzdəki torpağı üstümüzə tökür. Yəni 2 sm məsafə bəsiyəsini eləyir ki, güllə böyrümüzdən, başımızdan geçsin. Yağış kimi də yağır, traser güllələr aydın açıqda görürük. Arxadan uşaqlar əvvəlcə traserlə, ondan sonra səhv eləmirəmsə Səfər Əliyev Gündüzlə, Allah rəhmət eləsin, yaxınlarda rəhmətə getdi. Mənim halam oğlu Mübariz, Mosu deyirdik biz ona. Onlar qaçıb arxada deyəndə ki, AGS, onsuz da nisbətən arxada olmalıdır. Postdakı uşaqlara deyib ki, AGS olan burada rəhmətli Natiqlə Çingizə, Novruzov Çingizə ki, bəs uşaqları da, onsuz da onlar bilirlər ki, bizim postumuzun yeri hardadır. Ermənilər tam sıxışdırıbdılar. AGS-lə o istiqaməti vurmaq lazımdır. Ani bir moment AGS-in düşməsi çox da gözəl atdılar. Sanki elə bir ki, o axşam elə bir ki, yerin bilirdilər o erməni. Erməni olan yerlərə toxudur. AGS onsuz da, yəni bunu hərbiçilər çox gözəl bilir. Bu şahmatvari vurur, bir dəfə düşdüyü yerə 2 səfər düşmür. Çox gözəl səpələmə bu ermənilərin topası durduğu yerə bu AGS-dəki düşdü. Elə bir ki, qurbağanın gözünə daş atdılar. Sanki 5 dəqiqə, 10 dəqiqə bir sakitlik yarandı. Biz də o momentdə hamımız qalxdıq, sözü o arkadaki posta olan uşaqlar, bizdən arxada olan posta uşaqlar da töküldülər bizim posta. Biz də istər-istəməz ürəkləndik. Budaq müəllim tarixdən döyüşün tarixindən danışdı. Mənə yəqin ki, danışmağa ehtiyac yoxdur. Həmin döyüşdə mən də iştirak edirdim və mən AGS deyilən bir silah var. AGS-ə Hüseynov Natiq və mən başçılıq edirdik. Yəni ki, ikimiz bir yerdə həmin silahı istifadə edirdik. Həmin döyüş şiddətlənən zaman bizim üzərimizə çox böyük məsuliyyət düşürdü. Çünki avtomat silahlarından, pulemyotlarla, grantamyotla, eyni zamanda həmin o 2 dənə tank var idi ki, bizə xəbər çatmışdı ki, atmır və o tanklarla bizə güclü atəşlər açılırdı. Buna baxmayaraq biz bunların cavabını çalışdığımız qədər sərt verməyə qərar almışdıq. Geri çəkilmək planımızda yox idi. Bizə bu zaman 1-ci rota bizdən sağ mövqedə yerləşirdi. Ancaq biz 3-cü rota olaraq Penkanın sağında yerləşirdik. Solunda yerləşirdik. Bir zaman AGS-nə atan zaman bizi hiss elədik ki, bizi də ateşə tuturlar. Bu zaman biz sağda qəbristanlıq var idi. Qəbristanlıqdan bizi çox böyük yayılım ateşə tuturdular və biz nəzərə aldıq ki, qərarı aldıq ki, həmin qəbristanlığı ateşə tutaq ki, bu silahları susturaq. Eyni zamanda da hədəfimizə nail olduq. Həmin döyüşdə də Hüseynov Natiqlə ikimiz AGS-dən istifadə edərək həmin qəbristanlıqda olan bizə atılan silahları sustura bildik. Və eyni zamanda biz buna baxmayaraq ki, bizə şiddətli döyüşüdür, həqiqətən şiddətli döyüşüdür. Çünki bu döyüş bölgəsində olanda bunu dillə də təsəvvür eləmək olmaz ki, nə cür döyüşlər, nə cür mərmilər yağırdı. Erməninin deməli atdığı o silahların qabağından çəkilmək niyyətimiz yox idi ki, o vaxta qədər ki, Süleyman Əhmədovun bizə əmri oldu ki, münasib geriyə çəkilmək lazımdır və öz mövqelərimizi bir daha möhkəmlətmək lazımdır. Ona görə ki, qabaqdakı Budaq müəllim deməli, qabaqda bizim texnikanın içərisində bizim ekipajlarımız var idi, döyüşçülərimiz var idi. Onları orada qoyub çıxmaq yəqin ki, hardasa düzgün olmazdı. Buna da Budaq müəllim dediyi kimi nail olduq və həmin döyüşdə də yaralımız da oldu, şəhidimiz də oldu. İndi onu mən dəqiqliklə, çünki mənim yanımda olan silahdaşlarımla yəni onu dəqiq bilməzdik. Çünki hər bir mövqedə döyüşürdü. Bu döyüşdən sonra onlar hamısı bilindi ki, kimlər yaralandı, kimlər oradan çıxarıldı və eyni zamanda layiqincə ermənilərə orada cavab verə bildik. Deməli, biz komandirin əmri ilə geri çəkilib münasib mövqe tutduq və
ermənilər buna baxmayaraq, yəni bizim geri çəkilməyimizi hiss eləyərək elə bildilər ki, biz mövqedən çıxmışıq və intensiv ateşə başladılar. Gecə-gündüz 3 gün onlarla mövqe döyüşləri getdi və səngər döyüşləri deyərdim mən ona. 3 gün gecə-gündüz döyüşlər getdi və ermənilər bununla gördülər ki, biz deməli mövqelərimizi tərk eləmirik, geriyə çəkilmirik və artıq itkilərdə verirdilər ermənilər. Ona görə qorxaraq 4-cü gün artıq döyüşü onlar dayandırdılar, atışmanı dayandırdılar. Və həmin vaxtı bizə xəbər gəldi ki, sizin mövqelərinizə yeni qüvvələr gələcək. Ayın 26-sı günü Yevlax batalyonu, Xosrovun rəhbərliyi altında Yevlax batalyonu deməli Artnoqamer kəndinə, yəni Qızılqaya kəndinə hücum eləmək üçün gətirilmişdi və kəndi hücuma keçdilər. Biz isə ermənilərin mümkün yollarını, qarşısını kəsmək, onlara kəndə köməyə gəlməyə qüvvələrin qarşısını kəsmək üçün biz dəstəyi belə verirdik Xosrovun batalyonuna. Xosrovgildə hücum eləməli idi. Və hücum da oldu. Həmin gün yenə də biz ermənilərin mövqelərini deməli təmizləyə bilmədik və kəndə girə bilmədik. Yenə də əvvəlki mövqeyimizə çəkildik. 1-2 gün müşahidələr aparandan sonra ayın 28-də yenidən hücuma başladı. Hücum planı ayın 28-də baş tutdu və biz yenə də ermənilərin mümkün o gələcəyi qüvvələr ki, gələcəkdi onlara köməyə Vəng istiqamətindən. Çünki başqa yerdən onlara qüvvə gələ bilməzdi. Ancaq Vəng istiqamətindən gələ bilərdi. Biz onların qarşısını kəsdik və Xosrovun batalyonu kəndə hücum elədi. Həmin gündə, həmin döyüşdə ermənilərdən həmin kəndi biz təmizləyə bildik. Son olaraq biz onlara o döyüşlərdə biz də aktiv iştirak elədik. Çox güclü, aktiv, bəli. Səngərlərin içərisinə qədər yer gedib çıxmışdıq və onların hansı səngərdə vuruşduqları hamısı demək olar ki, çox bir sayda ermənilərin tələfatına, meyitləri qalmışdı, bəli. Tələfatına bu döyüş yekunlaşdı. Bəli. Ondan sonra isə deməli kənd götürüləndən sonra ayın 30-una qədər biz həmin kəndin ətrafında da mövqelərimizi möhkəmlətdik və komandanlıqdan əmr gəldi ki, hazırlaşın, yaxın vaxtlarda Vəngə hücuma hazırlaşasınız. Yəni, hazırlaşın, Vəngə hücum planı hazırlanmalıdır. Demək, 18 avqust 1992-ci ildə axşam saat 5 iradələrində biz 3-cü bölük Budaq Nəsirovun rəhbərliyi ilə bir də qərargah rəisi müavini Mehdi Üstəmovun başçılığı ilə biz Kəlbəcərə yola düşdük. Axşam saat hardasa 11-12 iradələrində biz çatdıq Qılıçlı kəndinə. Biz gecə orada qaldıq. Səhər demək orada yığım oldu, düzülgücə oldu. Orada demək 3-cü bölüyə tam komplektli şəkildə Ağdərə istiqamətinə yola salındı. 19-cu. Bəli, 19-cu günüsü. Biz 19-cu günüsü demək orada Qozlu kəndinə çatdıq. Gecə orada qalmalı olduq. Gecə orada qaldıq. Səhər Qozlu kəndinə demək müəyyən bir qrup nümayəndə demək qabaqda getdi, dazol şəklində yoxlanış oldu. Görə kənddə erməni var yoxsa yox. Və sonra 3-cü bölük tam demək 3-cü bölük Qozlu kəndinə girdi və bu kəndin içində ara sıra təhdid belə atışmalar oldu. Ermənilər kəndi qoyub getmək istəmirdilər. Amma kənddən ermənilər tam çıxarıldı. Biz Qozlu kəndinin baş hissəsində orada demək yol olan yerdə orada mövqe seçdik və demək Mehdi Rüstəmovun rəhbərliyi ilə orada demək postlar quruldu. Biz orada demək postlarda durduq. Aydın məsələ idi ki, ermənilər həmin kəndi yaxşı tanıyırdı, gecə hücum eləyə bilərdi. Ona görə də ayıq olmaq lazım idi. 19-cu günüsü biz demək 20-sinə keçən gün bir tam açıldı 20-si. Orada Əhmədov da gəldi.
Gələndən sonra gəldi ki, bəs Artınağabəy kəndinə hücum planı hazırlanır. Avqust ayının 21-i günü səhər-səhər Artınağabəy kəndinə hücum başlanır. Hə, beləcə hardasa bir 40-45 dəqiqə atışma davam elədi. Sonra tamamilə atışma dayandı. Sabahsı günü idi, səhv eləmirəmsə, birinci rota ilə ikinci rota ilə biləm gəlmişdi. Yoxsa sizdən eyni vaxt gəlmişdi? Sonra geldi. Ha, ikinci rota sizdən sonra gəldi onda. Yok, sentyabrda geldi. Ha. Səhəri günü ki, deməli, 21'i biz bəli, deməli ayın 21-i ki, birinci rota gəldi, bizə əmr verdilər ki, aşağıdakı kənd Qaçaqoz kəndi idi də. Tankımız vurulan istiqamət aşağı Artınağabəy. Kızılkaya kendi. Artınağabəy deyirlər, Qızılqaya kəndi. Biz orada ermənilərin postlarını da aydın açıq. Çox dedikcə səliqəli okoplar Hani qalmışdı. 21'i oraya hücum Onu deyirəm mən. tanış. Ayın 21-i günü biz ora hücum elədik. Amma biz ondan əvvəl görmüşük. Onların postlarının yerini bilirik ki, hansının harada postları var. Düzdür, postun sağ tərəfi, biz yuxarıdan baxanda postun sağ tərəfi onların kəndidir. Kəndin içində də okopları var, postları var. Amma kəndin sol tərəfində, meşənin ayağında çox qəşəng özlərinə mövqe yaradıblar. Alçaq olsa da, qəşəng yəqin ki, yadınızdadır, çox qəşəng mövqe düzəltmişlər orada. Ziqvari postlar qazıb düzəltmişlər. Biz birinci səfər hücuma keçdik ayın 21-i günü Kızılkaya kendi. Qızılqaya kəndinə. Təxminən 2 saat, 3 saat belə açmamız oldu. Ancaq döyüşümüz alınmadı. Yəni biz təzədən geri çəkiləsi olduq. Həmin ərəfədə Allah cəmi şəhidlərimizin hamısına rəhmət eləsin. Bizim birinci rotanın uşaqlarından idi, səhv eləmirəmsə, Nəsimi şəhid oldu. Nəsimini Kuliyev Kasay'dı. Bir de Kuliyev Kasay. Quliyev Xasa, yox, ilk şəhidimiz elə biləm orada birinci şəhid olan Nəsimi idi. Aradan 2 gün keçdi, 3-cü günü biz yenidən hücuma keçdik həmən istiqamətə. Bu dəfə şəxsən mən özüm elə o Nəsimi şəhid olan istiqamətdən hücuma keçmişdik, oradan getmişdik bizim rotanın uşaqları. Ancaq sonra biz o erməniləri ki, Akopdakı qırdıq, onlar ki, məhv oldular, getdilər. Ondan sonra deməli sağ tərəf istiqamətə meşənin ayağı ilə vurulduq. Orada səhv eləmirəmsə elə qəşəmsənlə orada böyüdü. Çünki yuxarıdan da erməni bizimkilər atırdı, bilmirdilər mövqeyi. Kəndin içindən də ermənilər atırdı. Ermənilər yuxarıdakı öz uşaqlarımızın qorxusu olmasaydı, demək olar ki, orada ermənilərlə daha çox qırmaq olardı. Amma yuxarıdakı uşaqlar bizim orada olduğumuzu bilmirdilər. Bizim 3-cü rotadan 3-4 nəfər. Orada uşaqlar demək olar ki, qarışmışdılar. Birinci rotanın uşaqları ilə 3-cü rotanın uşaqları tamamilə qarışmışdılar. Çünki eyni istiqamətə hücuma keçmişdik. Biz əlbəttə ki, şəhidlərimizi oradan çıxartdıq. Ancaq demək olar ki, erməni qəti şəkildə sakitləşmirdi. Çünki yüksəklik bizdə olduğu üçün biz Erməniyə gələn silahın, sursatın, izlə, ərzaqın, hamısının, texnikanın gəldiyini görürdük. Ondan vurma imkanımız vardı. Bunu nəzərə alıb ermənilər bizim oradan çıxartmağa çalışırlar. O yüksəklikdən çıxartmağa çalışırlar. Onun üçün gecəli, gündüzlü 3 gün onlar dayanmadan traser güllələrlə axşamlar, gündüzlər adi güllələrlə, eləcə də minamyotla, qrantamyotla, hətta tankla bizim mövqelərimizi vururdular ki, biz oradan çıxarsınlar. Ancaq biz çıxmadıq oradan. Ayın 26-cı günü, səhv eləmirəmsə, Yevlax batalyonu idi. Yevlax batalyonu hücuma keçdi həmən kəndə, erməni işğal elədiyi kəndə. Ancaq 26-cı günü kəndi ala bilmədi. Qızılqaya kəndini ermənidən təmizləyə bilmədik. 28-ci günü təkrar hücum olanda erməni demək olar ki, tamamilə Qızılkən kəndindən təmizlədik. Kənd bizim nəzarətimiz altındaydı.